Hər vaxtınız xeyir. Bugün Xırdalan şəhərində belə bir 2 mərtəbəli 4 otaqlı həyət evi çəkib göstərirəm sizə. Evimiz sənədi kupçadır, çox geniş həyəti var. 2-3 maşın çox rahatçılıqla daxil ola bilər. Çox yaxşı yerdə yerləşir, yeri mərkəzə yaxındır. Yəni çox kənarda deyil. Qoşadaşdır, kürsülüdür evimiz. Təmir tikintisindən yenicə çıxıb, ona görə biraz həyətdə zadda səliqəsizlik var. Kombi yeri də hazırdır, qaz, su, işıq hamısı var. Bu evimizin giriş hissəsidir, birinci mərtəbədir. Qiyməti 100 mindir, aşağı da danışmaq olar. Geniş 2 mərtəbəli 4 otaqlı evdir bax. Əla bir evdir. 100 min olmasına baxmayaraq xeyli endirim olacaq real alıcıya. Bu mətbəxidir. Burada yerləşir sanitar qovşağımız. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 yataq otağı, sanitar qovşağı və balkonu var. Xırdalanda yaxşı ərazidə yerləşir, hündür quru ərazidə yerləşir. Qalxanda burada yerləşir bizim sanitar qovşağımız ikinci. Burada yerləşir digər yataq otağımız. Aşağıdan işıqları vurmağı unutdum. Burada yerləşir bizim bir otağımız. Bu da balkonumuzdur. Bu da üçüncü yataq otağımız. Tam təmirlidir, hər bir şəraiti var, sənədi kupçadır. Qiymət 100 min, real alıcı endirim olacaq. Telefon nömrəmiz 055 843 61 43. Həm WhatsApp, həm də zəng gətir.